Utopia, təbiətdən gələn hisslər. Mən sizə bir şey deyim, bir dənə öhdəlikdən danışdım, sonra başıma gələcəkdən, mən də diplomlu xanımla ailə qurmuşam və demişəm ki, nə qədər mən sağam, sən işləməyəcəksin. Hər ən özünün bir ailə modeli var da. Diplomlu olmaq, axı, tağım əlim, o demək deyil ki, o insan... Mən evə 10 dəfə də girsəm, çıxsam, mənim ayaqqabım təmizlənməlidir. 10 dəfə də, gündə 10 dəfə girəm. Diplomlu xanımın əllərində. Nədir? Yorğun olanda düşdüm, nasqı da geyindirilir. Yəni burada böyük, çox belə təəccüblü bir şeylər yoxdur. Biz yeri gəldə müasir ailəyə. Yəni deyək ki, biz dağdan gəlməmişik ki, biz də şəhərdə böyümüşük. Sovetdə doğulmuşam, atam da orada doğulur. Üzüşdüm, evləndiyim xanım da şəhərdə doğulub. Yəni belə bir şey, anlam yoxdur ki, bizlər dağdan, sadəcə ailə modeli var. O gözünü açıb elə görüb, ata evdə kraldır. Mən gözümü açıb elə görmüşəm, ata evdə kraldır. Ana da evin gülüdür. Ana evin bəli bəzəyidir, bayaq siz dediyiniz kimi. Yəni, biz qadınları qorumağa, yedirtməyə, içirtməyə borcluyuq. Borcumuz, bəli. Biz onlara nəvaziş göstərməyə borcluyuq. Bəli. Biz onları qoymalı deyil, istəyə düşsünlər, soyuğa düşsünlər. Bəli. Bu bizim öhdəliyimizdə, əzizim. Onların da öhdəliyi həmin bu mənim sadaladıqlarımdır da. Bəli. İndi yaxşı, mən həm üzüşdürəm, hambal olum, həm kral olum, bu da düz gəlmir də, əzizim. Bəli. Siz qadınlar kişinin corabını geyindirirsə, o qulluqçu demək deyil, çox gözəl vurğuladı. O həz mənbəyidir. Adam sevdiyi adamın askısını geyindirir. Bu da ki, onun ürəyindən gəlir. Uşağımızı geyindirəndə qulluqçu sayılırsın. Amma əli geyindirəndə qulluqçu sayılırsın. Nətər olur elə? Ay, Zülfiyyə xanımdan buranı tərk eləyək. Burada qruplaşma var Zülfiyyə xanım. Yaxşı, tağım əlim. Baxın, fikir bildirin bir dənə. Sabah evinizə gəlin gələcək. Bu gəlinin yəni borcudur mu sizin oğlunuzun corabını geyindirmək? Axı zaman dəyişir. Mən heç vaxt yoldaşıma deməmişəm, mənim corab mı geyindir. O görür ki, mən yorğunam. Çox ola bilərdi insanam. Keyfim əhval. Yox, sizə yorğunsuz. Özünüz geyinin də corabı. Yox, bilir ki, mən geyinə bilərəm. Sadəcə nəvaziş üçün onu elirlər. Necə uşağı, ay bu da uşağı da deyə bilərsən, gözün geyin də. Amma sən uşağı əzdiyə-əzdiyə nasqını geyindirəndə. Elə uşağı da öyrətmək lazım. Tağım əlim, baxın necə yorulursunuz gün ərzində. Möhtəşəm işiniz var, kabinetdə əyləşirsiniz. Ya, baxın, beyin yorğunluğu inanın mənə. Onu qadın da yaşayır. İş yorğunluğundan daha çətindir. Qadının beyni yorğunluğu, qadın elə işləyir evdə. Təhsili ilə məşğuldur. Qadın uşağa evlada təlim tərbiyə verir. Bir dəqiqə, qadın uşaq evin bütün işləri ilə məşğuldur. Qadın həm də öz işə gedir, dövlət işinə gedir və orada onun əsəb gərgini bütün bunların da qarşılığında gəlib kişinin corabını geyindirmək. Nə gözəl ailədir. Bu qədər nəvazişin qarşısında, qayğının qarşısında ki, qadın kişiyə verir. Siz nə verirsiniz? Qadın nə qazanır və siz qadına nə verirsiniz? Çox maraqlıdır. Punktlarla. Gəlin belə deyək. Bəli. Punktlarla. Qadının bütün istədikləri var, onun hamısını yerinə yetirmək, qadın özü də bilir ki, bu fantastikadır. Bunun üçün supermen də olsan bunu eləyə bilmirsən. Çünki qadının bəri istəkləri bitən bir şeydir, siyahı uzandırdı, uzandırdı. Xeyr, xeyr, heç də elə razı deyil. Mən tamamlayayım, sonra siz iradınızı bildirin, problem deyil. Amma əgər mən dediyim kimi, mən öz xanımımı qoruya bilirəmsə, onun bütün təminatlarını əgər eləyə bilirəmsə, çünki mənim öhdəliyimə düşən budur. Sizcə qadın öz təminatını? Axı, mən çöldə çox əziyyət çəkirəm. Siz nə bilirsiniz, biz nə gərginliklər yaşayırıq da. Onu, açığı da, çünki, bax, bilirsiniz, bizim... Ofeliya xanım. Siz isə həqiqətən də məncə elə belə bir hissedirsiniz, siz qadınlara qarşısınız. Ekspert var, çox gözəl söz demişdi ki, qaynanasının sözünü götürmür, ərindən boşanır, gedir, afsant işləyir, 1000 dənə kişinin sözünü götürür. Ölənlər bizə 5 dənə. Bəxtiniz budur. Nə gözəl sözdür, Allah haqqı nə gözəl. Yəni, elə bilir ki, boşanır da, insanın yaxşı boşanır. İndiki bəzi xanımlar Allah hamısını xoşbəxt eləsin, anabazılarımızdır. Çox dəymə düşərliyə eləyirlər. Məsəl üçün, bunun həyat yoldaşı, bir il ailə qurub, məsələn, balaca üstünə səsini qaldıran kimi, bu, küsür, tısır, bu, ucaq pis oğlan, bunun həyat yoldaşı pis adam oldu. Pis adam. Ay, bala, bə sənin əzdi, sənin ürəyini verəndə, sənin küçətinə gürdən gələndə, onda nətər olur, bə yaxşı, yaxşı sözlə deyir, belə də deyə bilər. Yəni, ailədə bu qəbullanmalıdır, bunların hamısı bəli... İki cür kişi var, üzr istəyirəm. Burada nə var, ey qardaş? Mənə elə gəlir ki, tağım əlim, biz hal-hazırda qadınları müzakirə eləmirik, biz sadəcə uşaqları müzakirə eləyirik, hansıları ki, tərbiyə ləndirirlər. Və mən həqiqətən də bunu heç bəyənmirəm. Mən düşünmürəm ki, siz reallığı qəbul edin. Yox, bu reallıq deyil. Tağım əlim, qadını tərbiyələndirmək nə lazım? Onun atası var tərbiyələnməsi üçün. Yəni siz xanım olaraq heç vaxt gözləməyin ki, bir kişi
hər gün sizə həyatım, canım, cücümləm, belə nə bilim, adım, əzizləyəsiz deyə. Amma həm də sizi çox güclü qoruyacaq. Adətən güclü kişilər bu əzizləmə mövzusunda biraz zəif olurlar. Amma altı olan kimi qaçıb arvadın böyründə oturub, hə, həyatım, nə lazım, zibilləri atın, sənə xörək pişirəcək. Bu kişi sənə qoruyan deyil, o söhbətdir. Qətiyyən o sərt yanaşma